Ana selam verirəm əziz xanımlar. Bugün belə bir tort sifarişim var. Sadəcə kişi yerinə qadın olmalıdır. Uzun hündür tort istəyiblər. Bunun üçün mən perfekt biskviti hazırladım. Bir neçə saatlik işi sizə 15 dəqiqə ərzində anlatmaya çalışacağım. Biskvit üçün 7 yumurta götürdüm. Lazımı ərzaqları aşağıdakı inboxa yazarım sizin üçün. Biskviti qoydum birsin və ona kimi krem hazırlayıram. 400 ml bitki mənşəli qaymağa 200 gram qara tünd şokolad götürdüm. Sadəcə burada məndə şokolad badamlıdır. Üzərinə 2 xörək qaşığı şəkər pudrası və 2 xörək qaşığı kakao əlavə etdim. Çünki tortu şokoladlı və kremi də şokoladlı istəyirlər. Qaynar qaymağı üzərinə tökdüm, qarışdırdım və qoydum soyuducuya tamamen soyusun. Bu arada biskvitim də bişdi, soyudu və mən onu indi 5 hissəyə ayıracağım. Çalışacağım ki, hamısı eyni ölçüdə olsun qorşular. Çox yumuşaq biskvitdir, məsləhətli biskvitdir. Buyurun, sizlər də hazırlayın, peşman olmazsınız. Eyni bərabər ölçüdə 5 hissəyə ayırdım. Şərbəti artıq hazırlamışam. Gördüyünüz kimi 1 stəkan qaynar suya, hardasa 6 çay qaşığı şəkər və vanilin əlavə edib soyutmuşam. Baxın, kremimiz bərkiyibdir, amma tam soyumuyubdur. Ona görə də çırpıram, dediyim kimi tam soymadığı üçün formasını yaxşı tutmur. Dediyim kimi krem stabil olmadığına görə mən ayrıcana bir qabda yenə bitki mənşəli qaymaq çırpdım. Ta ki bərkiyənə kimi çırpdım və hissə-hissə bu şokoladlı kremi əlavə edib Vençik yardımıyla, çırpıcı yardımıyla ehmalıca qarışdırdım. Şokolad, tünd qara şokolad götürdüyümə görə və içində kakao olduğuna görə tünd şokoladın dadı, yəni gəlir nə qədər qaymağı çox olsa da şokoladın dadı çox gözəl gəlir. Hətta şokoladın içində badam olduğu da bu bir plusuydu, yəni özümdən artıq qoz əlavə edəsi olmadım. Kremim artıq hazırdır. Baxın, belə stabil formasını saxlayan bir kremdir. İndi istəyirəm sizə hazır biskvitin çəkisini göstərim. Yəni bu qədər ərzaqdan hazırlanan biskvitin çəkisi. Hal-hazırda patloşka 130 qramdır. İndi onu sıfırlayacağım. Və biskviti üzərinə qoyuram. Baxın, biskvit, hazır biskvit 1 kilo gəldi. Biskviti qıraqdan qoyuram, çünki tortun qabağında yazı olacaqdır. Şərbətliyi kremləyəcəm. Formada yığacağım tortu ki, kremin də hündürlüyü biskvit boyda olsun, yəni krem içində əriyib itməsin. Yəni kremi hündür qalın qoyacağım aralarına. Baxın, bu qayda ilə bütün tortu yığıram. Üst qatı da az, çox az miqdarda kremləyirəm, çünki üstündə qanaş olacaq. Mastikanın altına ancaq yağlı krem və yaxud qanaş gedir. Tortu qoyuram soyuducuya və başlayıram tortun bəzəklərini hazırlamağa. Bunun üçün mən glazur aldım. Glazuru temperirovat eləmək qətiyyən lazım deyil. Adi şokolad götürsəniz, mütləq temperirovat eləmək lazımdır. Torbaya tökürəm, sıxıcı torbaya və qaynar suyun içində əridirəm. Bu arada onu da deyim ki, torbanın ağzı bağlı idi, yəni təzə torbaydı. Bu qəlib ki var, hansı ki almışdım, kravat qəlibi. İçini tamamilə lazımı qədər şokolad glazuru ilə dolduruyorum. Dediyim kimi, şokolad glazurunu temperirovat eləməyə ehtiyac yoxdur. Amma adi ağ şokolad alsanız, onu mütləq temperirovat eləyin. O haqda başqa video çəkmişdim. Necə eləyirlər. Bütün doldurduqdan sonra, baxın, şokolad artıq donur və qoyuram dondurucuya. Dondurucudan çıxartdıqdan sonra belə qəlbi aralaya-aralaya ehmalaca içindən formanı çıxardıram. Şokoladlı kravatımızı. Deməli, torbanın deşiyi olduğuna görə artıq şokoladı ortaya qoydum ki, içinə su girməsin, yoxsa xarab olar və qaynar suda əritdim kleyləmək üçün. Kleyləmək üçün yenə ağ şokolad glazuru götürdüm. Bu qayda ilə hər bir detallarını bir-birinə kleyləyirəm kravatın.
glazur tez bərkiyir, ona görə də tez işləmək lazımdır. Bir tərəfini aşağıdan qoyacağım, güyə kravatın bir qırağı açıqdır. Baxın, belə olacaqdır. Yəni, normal kravat deyil, açıq kravatdır. Bu qayda ilə bütün deşikləri bağlayıram ki, heç bir yerdə ara boşluq qalmasın. Baxın, kravatımız artıq hazırdır. Belə oldu, şokoladdan qalın olduğuna görə, yəni bərkdir, qırılma ehtimalı yoxdur. Düşünürəm ki, çox gözəl görsənir. Çox yaxşı ki, sevinirəm ki, bu qəlbi almışam. Və keçirəm indi körpəni hazırlamağa. Bunun üçün silikon qəlbi kraxmallayıram. Burada məndə plastmas qəlblər də var, onlardan da istifadə edəcəm. Belə bir ət rəngi mastika aldım. Sadəcə ağ rəngə çox oxşadığına görə biraz ona rəng qatacağım. Rəng deyəndə, yəni başqa mastika ilə rəngləyəcəm. İçərisinə biraz rozovi rəng qatdım və İndi körpəni hazırlayıram. O ki var mastikanı doldururuq qəlbin içinə. Artıqları kəsirik və qoyuruq dondurucuya. Dondurucuya niyə qoyuruq? Sonra qəlbdən çıxartmaq asan olsun. Deformasiya olmasın. Burada kadını istədim, geyindirim. Ətəyini qırmızı rəngdə elədim. Demək, iki dənə burada fikir versinizsə. Biri kadının qabaq ön hissəsidir, biri də arxa hissəsidir. Bunlar qəlbdən çıxardıqdan sonra yapışdıranda tam insan formasını alır. Və ayaqqaplarını qara mastikayla elədim. Yerdə qalan hissəsini yenə ətrəngi mastikayla doldurmağa çalışdım. Bu formaları niyə sevmirəm? Çünki bunların içindən çıxartmaq mastikanı çox çətindir. Bunlar əsasən şokolad üçün nəzərdə tutulubdur bu formalar. Belənsinə içərisini ət rəngi mastikayla doldurduqdan sonra bunu da qoyacağım dondurucuya ki, biraz mastika özünü tutsun və içindən formadan çıxardanda əzilməsin. Baxın, arxa tərəfini göstərim, belə oldu. Artıq dondurucudan çıxartdım körpəni, baxın, belənsinə alındı, artıq yerlərini qopardıram. Sonra bu uşağı geyindirəcəm, ki, lüt olmasın. Baxın, dediyim kimi, qəlbdən çox çətindir çıxartmaq. Çünki bu formalar ən çox şokolad üçün nəzərdə tutulubdur. Bıçaq yardımı ilə güc bir təhər çıxartdım. Düzdür, biraz zədələndi, amma əlimlə düzəlişlər verdim. İçimdə var idi ki, bu qəlbi şokoladla doldurum, sonra onu necə rəngləyəcəm, paltarı necə rəngləyəcəm deyən düşündüm, ona görə də yenə də mastikayla elədim. Ortasına bir şpaşka qoyuram və su yardımı ilə bir-birinə bitişdirirəm hissələri. Lazımı yerlərdə düzəlişlər verirəm ki, adam formasına düşsün və indi başlayacağım onu geyindirməyə. Yubqası ətəyi elə də xoşuma gəlmədi, ona görə yenidən ətək düzətmək qərarına gəldim. Yenidən ətək düzətdim deyən biraz xanım kök göründü, biraz rombul göründü. Hal-hazırda yubqası uzun olduğuna görə kəsməli oldum. Baxın, bu qayda ilə mastikanı mastikaya yapışdırmaq çox asandır. Bu qayda ilə geyindirdim. Saçını da başqa cür eləyəcəm. Yəni, burada görürsünüz, saçını rəhləməmişəm. Üstdən yapışdıracam hər şeyi. Beləncinə qoltuqlar düzəldirəm köynəyinə. Ki, qollu köynəy olsun. Baləcə qırmızı mastikadan dodaqda düzəldəcəm, yapışdıracam ağız yerinə və indi sıra gəldi göz yazmağa. Ağ mastikadan gözlər yapışdırmışam və indi isə üstünü qara rənglə küp
elektrik yazıram, göz yazıram. Bu arada elimdeki kistiçka hansısa bir sürmənin kistiçkasıdır. Vaxtıyla o sürməni yaxşısına yumuşdum. İndi eləncəsinə işlədirəm. Xırda kistiçka lazım olanda sürmənin kistiçkasını işlədirəm. Baxın, artıq qızımız hazırdır. Sadəcə saç yerini rəhləmək lazımdır. Saç düzəltmək lazımdır. Bunun üçün başını qara eləyəcəm ki, üstdən saç yapışdıranda başının dibi ağ görünməsin. Baxın, saç olan yerə qara mastika yapışdırıram. Artıqları kəsirəm. Və indi üstdən xırda-xırda saçlar yapışdırmaya çalışacağım. Neysə ki, bu da artıq hazır oldu. Qanaş hazırlayıram. 180 qram kərə yağına 200 qram qara şokolad, qara tünd şokolad götürdüm. Tortu soyuducudan çıxartdım. Öncə üstünü qanaşlayacağım. Hələ ki, qabdan, qəlbdən çıxartmamış tortu ki, səliqəli olsun üstü. Bacardığım qədər düzləşdirəcəm. Tort soyuq olduğuna görə qanaşda gördüyünüz kimi göz qabağında bərkiyir. Ümumiyyətlə, mastikanın altına yağ əsasında olan qanaşı məsləhət görürəm. Çünki mastikanın altına ancaq yağlı kremlər gedir. Və qırağını da eynən bu qaydayla, baxın, qəlibdə formada yığdığımıza görə tortu, tort çox səliqəli çıxıbdır. Sadəcə indi qıraqlarını qanaşla örtəcəyik. Tortu mastikayla örtməmişdən qabaq yaxşıcana düzləşdirmək lazımdır. Baxın, belə oldu tortumuz. İndi çəkib sizə göstərəcəm nə qədər çəkisi var. Hal-hazırda tortumuz 2 kilo 300 qramdır. 100 qram padloşkaya gedir. Belə bir mavi mastika almışam, amma sifariş edən xanım tünd mavi istəyirdi. Ona görə üstdən yenə rəng qatdım, mavi rəngi. Və bu rəngi əldə etmiş oldum. Soyuq olan tortun üzərinə mastikanı yerləşdirirəm və düzləşdirirəm. Artıq mastikaları kəsirəm. Daha artıq bundan sonrası asandır. Çünki tort hazırdır, yığılıbdır. Bəzək detallar hamısı hazırdır. Sadəcə kravat ağ olduğuna görə biraz göy bəzək qatdım ona. Baxın, belə bir ot çizgim var. Onunla belə bir forma verdim göy mastikanın üstlərinə. Demək, kəsişən yerlərə ağ şokoladla istədim mıncıqlar yapışdırım. Sadəcə ağ şokolad tez donur deyən mən də lənc işlədiyimə görə şokolad dondu. Ona görə mıncıqları basa-basa yapışdırdım. Şokolad yardımıyla kravata yapışdırıram göy bəzəyi və şokolad yardımıyla bütün detalları bir-birinə yapışdırıb tortun üzərinə yerləşdirirəm. Bu formalarla yazını yazmışam. Bu formalarla tortu bəzəmişəm. Hazır tortumuz belə görsənir. Bacardığım qədər çəkdim. Sonra telefonumda yer olmadığına görə çox şeyi çəkə bilmədim. Artıq tortumuz hazırdır. 3 kilo alındı. Bu dəqiqə sizə çəkib göstərəcəm çəkisini. Baxın, belə oldu. Boş qabın çəkisini sıfırlayıram və tortumuzu qoyuram. Baxın, 3 kilo. Son olaraq tortu şəkillərlə göstərim. Baxın, tortumuz belə oldu. Nə dərəcədə başa sala bildimsə, çalışdım, başa salam. Buyurun, sizlər də hazırlayın. Hazırlayan hər kəsə nuş olsun deyirəm. Bizimlə qalın. Hələlik.